Son bir həftə ərzində Dövlət Miqrasiya Xidməti ölkə ərazisində qanunsuz yaşayan 5 Pakistan, 5 Hindistan, 1 Filippin, 1 Türkiyə və 1 Qazaxıstan vətəndaşını saxlayıb. Araşdırma zamanı 5 Pakistanlının elektron viza əsasında ölkəyə gəldikləri və sonradan qanunsuz miqranta çevrildikləri məlum olub. Saxlanılan Hindistan vətəndaşı Navdeb Saklani isə öz həmvətənlərinə Azərbaycanda müvəqqəti yaşamaq və əmək fəaliyyəti ilə məşğul olmaq üçün iş icazəsi alacağına, onları işlə təmin edəcəyinə vəd verməklə onların qanunsuz miqranta çevrilmələrinə şərait yaradıb. Dövlət Miqrasiya Xidmətinin Bakı şəhər qanunsuz miqrantların saxlanılması mərkəzində yerləşdirilən bu şəxslər müvafiq inzibati məsuliyyətə cəlb ediliblər.